19-cu əsrin axırlarında Gəncədə həvəskarlardan ibarət teatr truppası fəaliyyət göstərirdi. Yerli həvəskarlar Mirzə Fətəli Axundzadənin Hacı Qara pyesini layiqincə oynamışdılar. Göstərilən Müsir Jordan və Dərviş Məsəli Şah tamaşasında Gəncənin istedadlı gəncləri may gecə iştirak etmişlər. ...1906-cı ildə Gəncə Müsəlman Dram Məclisi adlı 38 nəfərdən ibarət truppa təşkil edilmiş. Truppanın rəhbərliyi isə Ələsgər bəy Xasməmmədovə tapşırılmışdı. Truppanın fəallarından Mirzə Məhəmməd Axudzadəni, Məmməd Bağır Şıxzamanzadəni, Rüstəm bəy Mirzəzadəni, Talib bəy Məmmədzadəni və başqalarını qeyd etmək olar. Truppa Nadir Şah, Qan Ocağı, Dursunəli və Ballıbadı, Bəxtsiz Cavan əsərlərini tamaşaya hazırlayaraq Gəncə ziyalılarına göstərmişlər. 1909-cu ildə Gəncədəki yerli həvəskarların dram cəmiyyəti, Gəncə Sənət Məktəbinin əqaid və türk dili müəllimi Mirzə Məhəmməd Axundzadə Teatro Nədir kitabçasına çap etdirmişdi. 1915-ci ildə Hacı Yusif Həmzəyevin evində qadınlar üçün pulsuz nümayiş etdirilmiş Döymə qapımı, döyərəm qapını tamaşası böyük maraq doğurmuşdu. Tamaşadan bir neçə gün sonra şəhər qadın məktəbinin müdiri Xədicə xanım Ağayevanın rəhbərliyi ilə müəllimələrdən ibarət truppa yaradılır. 1916-cı ildə Məşədi Cəmil Əmirovun Seyfəl Mülk operası nümayiş olunur. Azərbaycanda Sovet hakimiyyəti qurulduğu illərdə Gəncədə bir neçə dram dərnəyi və həvəskarlardan ibarət truppa fəaliyyət göstərirdi. Nadir Şah, Müsibəti Fəxrəddin, Pəri Cadu, Aşın Malılan, Evliykən Subay, 50 yaşında cavan operettalarının və başqa əsərlərin müvəffəqiyyətlə tamaşaya hazırlanması dram dərnəkləri və teatr truppalarının əməli fəaliyyətlərinin nəticəsi idi. Həmin il Gəncə ilə bərabər Bakıda da müxtəlif cəmiyyət və teatrlar fəaliyyət göstərirdi. Buna misal olaraq tənqid təbliğ, satragit teatrlarını göstərmək olar. 1925-26-cı illərdə tənqid təbliğ teatrı Bakı İşçi Kəndli Teatrı, 1927-28-ci illərdə Bakı İşçi Teatrı kimi fəaliyyət göstərdi. ...1932-ci ilin dekabr ayında Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsi və Xalq Komissarları Soveti tərəfindən Qırmızı Əmək Bayrağı Ordenli Bakı İşçi Teatrı bütün kollektivi ilə Gəncəyə köçürməsi haqqında sərəncam imzalayır. Beləliklə, teatr bütün kollektivi ilə Gəncəyə köçürülür. Elə həmin tarixdən də Bakı İşçi Teatrı Qırmızı Əmək Bayrağı Ordenli Kirovabad Dövlət Dram Teatrı adlandırılır. Gəncəyə köç edən teatrın əsas heyəti Abbas Mirzə Şərifzadə, Ağa Sadıq Qəraybəyli, Fatma Qədri, İsmail Talıblı, Əhməd Salahlı, Məxburə Yırmakova, Atamoğlan Rızayev, Susana Məcidova, İsmail Əfəndiyev və başqaları idi. Adları sadalanan sənətkarlar bir müddətdən sonra yenidən Bakıya qayıdırlar. Milli Profesional Teatr Sənətinin yaranmasında və inkişafında Bakı İşçi Teatrının Gəncəyə köçürülməsinin mühüm rolu olubdu. 1933-41-ci illərdə Almaz, Həyat, Vaqif, Qaçaq Nəbi, Toy, Qaçaqlar kimi orijinal quruluşlu tamaşalarda Ələkbər Seyfi, İsmail Talıblı, Rəmziyə Veysəlova, Solmaz Orlinskaya, Səməd Tağızadə, Məmməd Rıza Şeyx Zamanov, Kərim Sultanov, Ələddin Abbasov, Məmməd Burcəliyev, Barat Şəkinskaya və başqa aktorlar və aktrisalar mükəmməl oyun tərzi və ifası ilə teatrın yaradıcılıq istiqamətini müəyyənləşdirirlər. 1941-45-ci illərdə Seri Xalq Artisti Mehdi Məmmədovun
Teatrda sıravi rejissor və baş rejissor işlədiyi vaxtlarda teatrın nəzdində 3 illik studiya yaradılaraq gənc aktyorların yetişməsinə və teatrın yaradıcılıq üslubunun formalaşmasına xüsusi diqqət yetirilir. Bütün bunlarla yanaşı, repertuar zənginliyinin formalaşması da diqqətdən kənarda qalmırdı. Madrid, İntiqam, Qatır Məmməd, Od Gəlini, Oktayel Oğlu, Vagif, Toy, İntizar, Nə Əldən Qoyur, Nə Yardan Doyur kimi əsərlərin tamaşaya hazırlanması Mehdi Məmmədovun rejissorluq fəaliyyətinin bəhrəsi idi. 1945-60-cı illərdə teatrın məqsədi başqa teatrlarla rəqabətə girmək və düzgün repertuar siyasəti idi. Bu məqsədə nail olmaq üçün isə istedadlı aktyorlardan ibarət truppa formalaşdırılmalı və repertuar siyasəti düzgün qurulmalı idi. Bu işdə də yük yenə teatrın yaradıcı kollektivinin üzərinə düşürdü. Zaman keçdikcə teatr öz truppasına istedadlı aktyor və rejissorları qəbul edərək məqsədinə nail olurdu. Rejissorlardan Həsən Ağayev, Hüseyin Sultanov, Nəsir Sadıqzadə, Yusif Bağırov, Vagif Şərifov, Hilal Həsənovun bu teatrın səhnəsində müxtəlif illərdə quruluş verdiyi Medea, Müfəttiş, Tufan, Tülkü və Üzüm, Kələkbaz Sevgili, Qaraçılar, Məkir və Məhəbbət, Səyavuş, Nəsrəddin Şah, Kətçi Qız, Sən Həmşə Mənimləsən, Yadında mı, Anaların Divanı, Təzə Gəlin və başqa tamaşalarla Sədayə Mustafayeva, Kərim Sultanov, Zülfüqar Baratzadə, Mənsurə Cəfərova, Reyhan Tağıyeva, Rıza Nadirov, Mustafa Sərkərov kimi aktyor və aktrisaların, həmçinin bu dövrdə yaşayıb yaradan rejissorların adları Azərbaycan teatrının tarixinə yazıldı. 1970-80-ci illərdə Gəncə teatrı öz intibah dövrünü yaşayır. Keşmikeşli tarixə malik olan Gəncə teatrı öz yaradıcılıq üslubunu formalaşdıraraq Azərbaycan teatr məkanında Gəncə teatr məktəbi statusunu qazanır. Əvvəlkilərlə müqayisədə teatr truppasının tərkibində ali teatr təhsilli kadrların sayı artmaqdadır. Bu da ona rəvac verirdi ki, teatr öz repertuarında janr zənginliyi ilə bərabər milli və xarici dramaturqların əsərlərinə də müraciət edirdi. Yaradıcılıq prosesinin intibah mərhələsini yaşayan Gəncə teatrı həmin dövrdə qonşu teatrlarla rəqabət aparırdı. İttifaq festivallarına dəvət alır və həmin festivalların mükafatçısı olurdu. Əlbəttə ki, bütün bu uğurlar teatrın yaradıcı kollektivinin işgüzarlığı və zəhməti sayəsində idi. Orijinal səhnə yozumları və rejissor fikirləri ilə bir-birindən maraqlı əsərlərə quruluş verən Yusif Bağırov, Vagif Şərifov, Hilal Həsənov, Oruç Qurbanov kimi rejissorların hazırladıqları Yad Qızı, İtkin Gəlin, Antigona, Qoca, Atayevlər ailəsində, Domokulun Qılıncı, Kişilər, Odu Atma Prometey, Haray, Fosforlu Çevriyə, Atabəylər, Üçüncü Richard, Gəl Qohum Olaq, Sokratla Söhbətlər və başqa tamaşalarda Faiq Qasımov, Alim Məmmədov, Qurban Abbasov, Pərvanə Qurbanova, Telman Əliyev, Əli Allahverdiyev, Məmmədəli Balayev, Əlican Əzizov, Simuzər Namazova, Əli Qasımov, Salamullah İsmailov, Elmira Əhmədova, Ramiz Vəliyev, Sevda Urucova, Laləzar Ocaqquliyeva, Rəhilə Məmmədova, Saləddin Zeynalov, Qulam Hüseyin Əhmədov, Zəminə Cəfərova, Rövşən Musayev kimi istedadlı və maraqlı aktyor və aktrisa nəsli yetişdi. 1980-ci illərin sonu, 1990-cı illərin əvvəli Sovetlər Birliyinin dağılması və qonşu Ermənistan dövlətinin işğalçı siyasəti nəticəsində Azərbaycan ərazisində başlanan iqtisadi-siyasi böhran, mədəniyyət və incəsənətin digər sahələri kimi teatr sənətinə də öz ağır zərbəsini vurdu. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin ikinci dəfə siyasətə qayıdışından sonra digər sahələrində olduğu kimi mədəniyyət və incəsənət
sənət sahəsində də yaranmış problemlərin həlli diqqət mərkəzində saxlanılırdı. Azərbaycan Respublikasının Prezidentinin təqaüdü, Azərbaycan Respublikasının Prezidentinin mükafatının təsis edilməsi, həmçinin orden və medalların verilməsi sənət adamlarını sevindirməyə bilməzdi. Bu diqqət və qayğının nəticəsi olaraq Gəncə Dövlət Dram Teatrı 2000-ci ildən etibarən yenidən öz əvvəlki imicini geri qaytarmağa başladı. Teatrın kollektivi bədii rəhbər və direktor, əməkdar mədəniyyət işçisi Rafiq Atakişiyevin ətrafında sıx birləşərək yeni uğurlara imza atdı. Teatrın rejissoru əməkdar incəsənət xadimi Vaqif Şərifovun quruluş verdiyi qanun dəhlidir. Qabul edin, xayiş edin. Bu çox haqdır. Mən bu vaxta qədər belə pullara yaxın durmamışam. Bəs, artıqını da mənə bağışlayın. Mən də bu şəhərdə özümə görə bir kişiyəm. Əməkdar mədəniyyət işçisi Rafiq Atakişiyevin quruluş verdiyi Mahnı Dağlarda Qaldı tamaşaları Qızıl Dərviş mükafatı ilə təltif edildi. Mən bunu gözləyim, gəldim sizə deyən kimi. Nə qədər cəmaat xəbər tutmayıb özünüz haqqında tədbir görəsiniz. Ümumiyyətlə qeyd etmək lazımdır ki, Gəncə Dövlət Dram Teatrı həm kadr potensialı, həm də repertuar zənginliyi ilə teatr aləmində baş verən yaradıcı proseslərdən geridə qalmamışdır. Novruz Cəfərov, İlxan Abbasov, İlham Hüseynov, Yusif Cəfərov, Kəmalə Məmmədova, Elşad Əhmədov, Samir Abbasov və başqa istedadlı aktyor və aktrisaların rol aldığı tamaşalar teatr sevənlərin böyük marağına səbəb olmuşdu. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 18 May 2009-cu ildə Azərbaycan Teatrı 2009-2019-cu illərdə dövlət proqramının təsdiq edilməsi haqqında sərəncam imzalayır. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyi bu sərəncamdan irəli gələn bəzi müddəaları əsas tutaraq Beynəlxalq teatr festivallarının və konferanslarının Azərbaycanda keçirilməsini, eyni zamanda bu festivallar və konferanslar çərçivəsində Gəncə Dövlət Dram Teatrı Bakı və Lənkəran şəhərlərində keçirilən Yeni Teatr Respublika Festivalında əməkdar incəsənət xadimi, rejissor Vaqif Şərifovun quruluş verdiyi Elçinin Qatil və əməkdar incəsənət xadimi, teatrın baş rejissoru Bəhram Osmanovun quruluşunda ölüm hökmü tamaşaları ilə Gənc rejissorların Respublika Festivalında İradə Gözəlovanın quruluş verdiyi İlyas Əfəndiyevin Qəribə Oğlan, Mirzə Fətəli Axudzadənin 200 illik yubileyinə həsr edilmiş festivalda teatrın baş rejissoru Gümrah Ömərovun quruluşunda Mirzə Fətəli Axudzadənin Hekayət Müsyo Jordan və Dərviş Məstəli Şah tamaşaları ilə Respublika səviyyəli festivallarda yüksək səviyyədə iştirak etmişdi. 2011-ci ildə Gəncə Dövlət Dram Teatrı əməkdar artist, rejissor Novruz Cəfərovun quruluşunda Türk dramaturqu Tuncer Cücənoğlunun Gözəlçələr, əməkdar incəsənət xadimi rejissor Vaqif Şərifovun quruluşunda Elçinin Qatil tamaşaları Türkiyə Cümhuriyyəti, Giresun Bələdiyyəsinin keçirdiyi Uluslararası Aksu Teatro Festivalında. İllərdə isə Gümrah Ömərovun quruluşunda Mirzə Fətəli Axundzadənin Hekayət Müsyo Jordan və Dərviş Məstəli Şah tamaşası ilə Konya'da keçirilən Bin Nəfəs Bir Səs Uluslararası Teatro Festivalında. Türkiyə Azərbaycan! Türkiyə Azərbaycan! Türkiyə Azərbaycan! Türkiyə Olmağımızdan çox gurur duyuruq, çox məmnunuq. Bugün burada nə olar ki, bütün türk dövlətləri, türk dilli ölkələr burada iştirak eləyirlər və biz burada olmağımızdan çox məmnunuq. Sizlərə çox-çox təşəkkür edirik. Bugün olmağımıza görə çox-çox sağ olun, çox təşəkkür edirik. Doğanlıq 2012 Türk Dilli Dövlətlərin Beynəlxalq Teatr Festivalında.
Гяджинский государственный драматический театр. Республика Азербайджан. Азербайджанского города Гянжа участвует на Туганлыке впервые. На судфестивальной аудитории артисты представили спектакль «Мусье Жардан» и «Дервиш Мостави Шан». Гянжинский государственный драматический театр Республики Азербайджан. Чувашский государственный театр юного зрителя имени Сазбеля Чувашской Республики. Баткенский областной музыкальный драматический театр Республики Кыргызстан. İradə Gözəlovun quruluşunda Google-in evlənmə tamaşası ilə Ukrayna Respublikasında keçirilən Klassiklər Bugün Beynəlxalq Teatr Festivalında iştirak etmiş və festivalın ən yaxşı kişi aktyoru nominasiyası tamaşadakı Patkalyosin rolunun ifaçısı əməkdar artist İlham Hüseynova təqdim edilmişdir. Для вручения диплома участника фестиваля Гянжинскому государственному драматическому театру на сцену приглашается художественный руководитель Днепродзержинского театра имени Леси Украинки, заслуженный деятель искусств Украины Сергей Чулков. Позвольте мне быть чуть ниже вас, в знак уважения к вам. Позвольте вам вручить этот диплом от организаторов фестиваля. Спасибо вам за доставленную радость, удовольствие. И думаю, что наша первая встреча будет не последней. Удачи вам, творческих успехов и любви зрительской. Gəncə Dövlət Dram Teatrının əldə etdiyi nailiyyətlər Mədəniyyət və Turizm Nazirliyinin 2008-ci ildə teatra direktor təyin etdiyi və uzun illər teatrın truppasında aktyor kimi işləmiş əməkdar mədəniyyət işçisi Əli Qasımovun gərgin işgüzarlığının və zəhmətinin bəhrəsi kollektivin hər bir üzvü tərəfindən yüksək dəyərləndirilir. Bugün böyük yaradıcılıq yolu keçən Gəncə Dövlət Dram Teatrı 120 illik mövsümün astanasında yeni yaradıcılıq yolunun axtarışındadır.